Gəncədən nənə iki az yaşlı nəvəsinə küçüyü ataraq onlardan imtina edib. Şəhər sakini Mehriban Cəlilova iki az yaşlı nəvəsini Gəncə şəhər icra hökumətinin binasının qarşısına ataraq gedib. Bundan sonra məsələyə hüquq mühafizə orqanları əməkdaşları müdaxilə edib. Ailəsi tərəfindən imtina edilən uşaqlar iki yaşlı Cəlilov Mir Yusif Həsən oğlu və onun 4 aylıq bacısı Cəlilova Mələkdir. Artıq hər iki uşaq həkim nəzarətindədir. Sabah Bakı şəhərində yerləşən uşaq evinə göndəriləcək. İlkin müayinə olunduqdan sonra stasionar yatışa verilmişdir. Stasionar şöbədə yatarkən həkimlərimiz tərəfindən aparılan müayinə, ilkin müayinə və instrumental laborator müayinələr əsasında Cəlilova Mələk Həsən qızına yuxarı tənəffüs yollarının xəstəliklər diaqnozu qoyularaq müalicə başlanmışdır. Hazırda müalicəsi davam edir, vəziyyətləri stabildir, qidalanması normaldır. Sabah üçün Gəncə şəhər Birləşmiş Xəstəxananın nəzdindəki təcili tibbi yardım maşınları ilə birlikdə Bakıdakı uşaq evinə göndəriləcək. Nəvələrindən imtina edən Mehriban Cəlilova deyir ki, qızı narkotik alüdəçisidir. O, qızı ilə bağlı başqa ittihamlar da səsləndirib və belə olduğu halda uşaqların anasının yanında böyüməsini istəməyib. Burada qırğın qıdava getdi. Mən bunların kaprizlərini götürə bilmədim. Yəni, gözümlə gördüyüm şeyləri danışıram. Narkotik məsələsi, qızım narkoman olduğuna görə, vəziyyət şərait bu. Bax, belədir. Mən uşağımı burada böyütdüm zülümlə, o böyük oğlan uşağını. Burada heç kim deyə bilməz ki, heç bir qonşu deyə bilməz ki, mən onu, o yekəni, oğlanı, tək canımdan burada böyütməmişəm. İkincini doğub gətirib üstümə qoyanda, mən uşaq baxa bilmədim. Uşaqları da məcburiyyət qarşısında bu haqsəvları eşidirəm, görürəm, gündə qırğın, gündə dava. Mən uşaq apardım məcburiyyət qarşısında bu namus söhbətindən gedir, ha? Apardım, qoydum icra hakimiyyətinin qabağına, qəşəkcə. Dedim, bu siz, bu da uşaqlar. Açıq, aşkar, narkotika, ərziyin pul verir, ondan asılacağı olduğu üçün. Onunla yaşayır deyənə mən bu barədə şeylədim. Artıq az yaşlı bacı və qardaşın küçəyə atılması məsələsi ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən tam nəzarətə götürülüb. Araşdırmalara başlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.